Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün biz sizlərlə Vygotskinin sosial münasibətlər, yəni sosial nəzəriyyəsi olan yaxın inkişaf zonası və sosial münasibətlər nəzəriyyəsinə baxacaq. Birinci sualda deyir ki, Vygotskiyə aiddir A variantı, yaxın inkişaf zonası, bəli, Vygotskinin nəzəriyyəsi yaxın inkişaf zonası və sosial münasibətlər nəzəriyyəsi adlanır. İkinci sual, Vygotskiyə görə aşağıdakılardan hansı idrak inkişafına əsasdır. Baxın, Vygotskininki dedi ki, Vygotskinin nəzəriyyəsi sosial münasibətlər nəzəriyyəsidir. Ona görə harda sosial sözü gördünüzsə, bu deməli Vygotskinin nəzəriyyəsinə aiddir. Doğru cavab 2-də B. 3-cü uyğunlaşdırmadır. Zehni inkişafın mərhələləri. Mərhələlər dedik Piaget nəzəriyyəsindədir. Yaxın inkişaf zonası dedik Vygotskinin nəzəriyyəsindədir. Operant şəxslənmə Skinnerdədir. Düşüncə tərzi Carl Dweck-dədir. 1C, 2D, 3A, 4B. Doğru cavab D variantıdır burada 3-cü sualda da. 4-cü suala baxırıq. Deməli 4-də nə deyir? Deyir ki, A. Uşaqların zehni inkişafı müəyyən mərhələlərdən keçir və öyrənmə bu mərhələlərə müvafiq baş verir. Mərhələ deyirsə, Piaget uyğundur. Aha. Piaget. 3A. Sonra, inkişafa açıq, inkişafa qarpalı Carl Dweck-dədir. Müxtəlif intellekt növlərinə uyğun təşkil olunmalıdır, deyir dərslər. Bu, Gartner-dədir. Öyrənmədə sosial münasibətlər mühüm əhəmiyyət kəsb edir. Bu da Vygotskidədir. 1-ə B, 2-ə C, 3-ə A, 4-ə D. Doğru cavab Y variantındadır. 5-ci suala baxırıq. Müəllim şagirdlərlə 1-ci yarım ilin sonunda tamaşa təşkil etmək istəyir. Lakin o hələ şagirdlərin buna hazır olmadıqlarını, psixoloji və dil bariyerlərinin birgə iş bacarıqlarının hələ zəif olduğunu görür. Yəni, burada scaffolding deməli lazımdır, düşünür ki, şagirdlərə. B variantı yaxın inkişaf zonası artır. Yəni, uşaqlara hələ zəifdirlər, uşaqlara hələ nəyinsə öyrətmək lazımdır. 5-də doğru cavab B variantı. 6-cı suala baxırıq. Vygotskinin yaxın inkişaf zonası nəzəriyyəsinin tələblərinə aid deyil. Sosial münasibətlər zehni inkişafa müsbət təsir edir. Doğru. Uşaqlar bilikləri daha təcrübəli birindən öyrənə bilir. Doğru. Öyrənmədə nitqin, ünsiyyətin rolu böyükdür. Doğru. Oyun əsaslı öyrənməyə dayanır, doğru. Amma psixoloji testlər nəticəsində formalaşan bilikləri qəbul edir. Vygotskidə belə bir fikir yox idi. 6-da doğru cavab Y variantı. 7-ci suala baxırıq. Cədvələ əsasən düzgün fikirləri müəyyənləşdirir. Aha, cədvələ əsasən düzgün fikri müəyyənləşdirin deyir. Vygotski şəxsi və sosial təcrübənin bir-birindən ayrılmaz olduğunu vurgulamışdı. Bir doğru. Aha. 2. İnkişafa qapalı düşüncə tərzində olan sinifin bir cəhəti də qiymətləndirmədə hələ də sözündən istifadə olunmasıdır. Bu səhvdir müəllimlər. Niyə? İnkişafa açıq bir işi görə bilməyəndə deyir ki, hələ görə bilmirəm. Deməli bu inkişafa qapalıya aid deyil. 3-ə baxırıq. Piaget-ə görə uşaqlar yalnız məktəbdə müəllimləri ilə deyil, bir yerdə oynadıqları dostları ilə ünsiyyətdə zamanı inkişaf edirlər. Bu, Vygotskiyə aiddir. 3 yanlışdır. 1-i götürürük, 3-ü götürürük. 4. Dweck-in nəzəriyyəsinə görə şagirdlər daha zəkalı, intellektual ola biləcəklərinə inandıqda başa düşürlər ki, bunun üçün çoxlu əmək sərf etmək lazımdır. Bu da doğru. Amma biz yanlışdan yanlışı götürürük. Ona görə 1-3 C variantı. Davam edək 8-ci sualına. Deməli, hansı fəaliyyət scaffolding-dir? Aha, müəllim şagirdlərə qiymətləndirmədə rubrikin verilməsi. Müəllimlər, rubrik vasitəsilə qiymətləndirmə yadınızda saxlayın. Rubrik vasitəsilə qiymətləndirmə scaffolding-ə misaldır. Doğru cavab 8-də A variantı. 9-cu suala baxırıq. Hansı scaffolding deyil? Gəlin 9-cu suala baxırıq. Baxaq, məhni verməmişdən əvvəl çətin sözlərinin izahını verməsi. Müəllim, bəli, məhni verməmişdən əvvəl çətin sözlərinin izahını verir ki, onlar onu rahat oxusunlar, başa düşsünlər. B.
Mətnin içindəki məcazi mənalı sözlərin müəllim tərəfindən müəyyənləşdirilməsi. Baxın, scaffolding müəllimin şagirdə bir müddət göstərdiyi dəstəkdir. Da bir işi müəllimin görməsi deyil. Amma B variantında deyir ki, tamamilə bir işi müəllim görür. Baxın, mətnin içindəki məcazi mənalı sözlər müəllim tərəfindən müəyyənləşdirilir. Bu səhvdir. 9-da doğru cavab B. 10-cu suala baxırıq. Uşağın zehni inkişafı, müəllimlər, yoldaşları daha bilikli. Təbii ki, Vygotskiyə görədir. Vygotskiyə görə uşağın zehni inkişafı, yəni scaffoldingdir də bunlar. Yəni scaffoldingdir. Yəni daha təcrübəli başqa birisi ilə ünsiyyətdə olan zaman deməli baş verir. Deməli bu proses müəllim ilə şagird arasında baş versə də, ondan bütün sinif üçün istifadə etmək olar. Bəli, scaffolding prinsipidir ki, müəllimlə şagird arasında baş versə də, ondan bütün sinif üçün istifadə etmək olar. Sonra, müəllim şagirdlərə tapşırıq verir. Bu zaman cütlərlə iş formasına istifadə edərək, zəif və güclü şagirdləri eyni partada əyləşdirir. Məqsəd dərslərindən geri qalan şagirdlərə sinif yoldaşlarının kömək etməsini təmin etməkdir. Növbəti dərsdə eyni tapşırığın analoqunu şagirdlər yenidən işlədir. Bu dəfə hər bir şagird fərdi şəkildə tapşırığı uğurla yerinə yetirir. Təbii ki, bu Vygotskinin yaxın inkişaf zonası nəzəriyyəsidir. Yəni, fikir verirdiniz, biri o birisinə scaffolding işini gördü, müvəqqəti dəstək oldu. Müəllim buna çalışdı ki, sinif yoldaşlarından bilən, bilməyənə öyrətsin. Doğru cavab 12-də A. 13-ə baxırıq. Müəllim şagirdlərə tapşırıq verir. Şagirdlər tapşırığın şərtini anlamadıqları və müəllimdən şərti izah etmələrini xahiş edirlər. Müəllim təlimatları və bir-bir oxuyur, şagirdlərə qaranlıq qalan məqamlara aydınlıq gətirir. Şagirdlər tapşırıqda nə etməli olduqlarını anlayır və tapşırığı daha həvəslə yerinə getirirlər. Əlbəttə ki, bu da yaxın inkişaf zonasıdır müəllim uşaqlara. Deməli, dəstək olur, scaffolding işini görür. Doğru cavab 13-də A variantı. 14-cü suala baxırıq. Deyir ki, yanlış fikri müəyyənləşdirin. A. Sosial inkişaf nəzəriyyəsinin ən vacib konsepsiyalarından biri yaxın inkişaf zonasıdır. Bəli, biz dedik, elə burada əsas söz yaxın inkişaf zonasından gedir. B. Scaffolding istifadə olunan dərsdə şagirdlər yeni materialı öyrənməkdə yoldaşlarına köməkliyə edirlər. Bəli, bayaq indicə dedik. C. Qapalı düşüncə tərzinə malik şagirdlər akademik çətinliklərlə qarşılaşdıqda tez ruhdan düşürlər. Bəli. D. İnkişafa qapalı düşüncə tərzi olduğu sinifdə düşünmə və gözləmə vaxtlarına əməl olunarkən dərindən öyrənmə təmin olunur. Xeyr, bu inkişafa açıq düşünmə zamanı baş verir. Burada deyir ki, inkişafa qapalı düşüncə tərzi olduğu sinifdə düşünmə və gözləmə vaxtlarına əməl olunarkən dərindən öyrənmə təmin olunur. Səhvdir. Doğru cavab 14-də D variantı. 15-ə baxırıq. Hansı fikir Vygotskinin sosial inkişaf nəzəriyyəsinə aiddir? Gəlin baxaq. A. Şagirdlər öyrənməsində onların intelliklərinin xüsusi növü var. Bu, Gartnerə aiddir. Çox şaxəli intellik. İnkişaf uşaqların fiziki və psixoloji mərhələlərinə uyğun baş verir. Mərhələlər Piagetdədir. C. Şagirdlər düzgün yönəldilərkən onlarda öyrənmə prosesi zehni inkişafdan qabağa düşür. Doğrudur. 15-də doğru cavab C variantı. 16-cı suala baxırıq. Vygotskinin sosial inkişaf nəzəriyyəsinə aiddir. Gəlin görək, Vygotskinin sosial inkişaf nəzəriyyəsinə hansı aiddir? A variantı düzgün aparılan scaffolding şagirdin inkişaf etməsinə şərait yaradır. Bəli, scaffolding düzgün apararsa müəllim, şagird inkişaf edə bilir. Doğru cavab 16-da A variantı. 17. Yaxın inkişaf zonası haqqında doğru fikri müəyyənləşdirin. Deməli, yaxın inkişaf zonası haqqında burada doğru fikir D variantındadır. Bacarığı ilə öyrənəcəkləri arasında olan öyrənmə zonasıdır. Yaxın inkişaf zonası hansıydı bir yadımıza salaq? Birinci zona var, ikinci zona var idi, üçüncü zona var idi. Birinci zonada uşaq, məsəl üçün, gölün kənarında əyləşmişdi, ona heç bir köməyə, dəstəyə ehtiyac yox idi. Üçüncü zonada işi sərbəst görürdü. Amma ikinci zonada isə öyrənirdi. Ona görə D variantına baxın.
Deyir ki, bacardığı ilə öyrənəcəkləri arasında öyrənmə zonası ikinci zonadır. Yəni, ikinci zona yaxın inkişaf zonası adlanır. Birinci zona ilə üçüncü zonanın arasında olan zonadır. Birinci zona bacardıqları, üçüncü zona öyrənəcəkləri. 18-ci suala baxırıq. Deyir ki, hansı fəaliyyət scaffoldingdir? Scaffolding deyil. Gəlin 18-ə baxaq. Deməli, A. Məcazi sözlərin metafor və təşbihlərin izahını vermək, bəli, bu scaffoldingdir. B. Hər hansı bir tapşırığın əvvəlcə sadələşdirilmiş şəkildə izahını vermək, bəli. C-yə baxırıq, çətin mövzunu birbaşa izah etmək. Müəllim nə isə birbaşa izah edirsə, birbaşa hazır formada şagirdə ötürürsə, bu zaman scaffoldingi pozur, yəni scaffolding prinsipini pozur. Doğru cavab 18-də C variantı. 19-cu suala baxırıq. Hansı fəaliyyət scaffolding deyil? Aha. D-yə baxın, müəllimlər. D variantı. Mümkün olan şəraitdə belə mövzu ilə bağlı inteqrasiyanın verilməməsi. Baxın, müəllim scaffolding işini tam görmək istəyirsə, şagirdlərə inteqrasiya etməlidir. Yəni, keçdiyi dərsi inteqrasiya edərək keçməlidir ki, bunu şagirdlər düzgün anlasınlar. Doğru cavab 19-da D variantı. 20-ci suala baxırıq. Müəllimi scaffolding fəaliyyətidir. Müəllimi scaffolding fəaliyyətinə aid deyil. Gəlin baxaq. A. Əsas anlayışları şagirdin tədris dilinə tərcümə etməsi. Bəli, bu müəllimin scaffolding fəaliyyətidir. Müəllim əsas anlayışları şagirdin tədris dilinə tərcümə edir ki, şagird bunu daha yaxşı başa düşsün. Verilmiş bütün mətnin anlaşılması üçün tərcümə edilməsi. Bütün mətn müəllim tərcümə edirsə, bu scaffolding prinsipini pozur. Bütün işi müəllim görürsə. C. Tapşırığı yerinə yetirmək üçün fəaliyyətin kiçik qruplara ayrılmasının təşkil edilməsi. Bəli, kiçik qruplara ayırır ki, uşaqlar dərsi daha düzgün öyrənsinlər. D. Mənasını bilmədiyi sözlərin birbaşa tərcüməsinin verilməsi. Müəllim hansısa sözün birbaşa tərcüməsini verirsə şagirdlərə, bu zamanda scaffolding prinsipini pozur. 1-ə A-C, 2-ə B-D. Doğru cavab C variantı. 21-ci suala baxırıq. 21, 22, 23, 24. İndi bunlara arda-arda baxaq. Gəlin 21-ci suala baxaq, görək nə deyir. Deyir ki, müəllim şagirdlərin qrup işində çətinlik çəkdiyini görsə də onlara kömək etmir. Düşünür ki, şagirdlər özləri tapşırığı həll etməlidir. Bu, hansı nəzəriyyə ziddir, deyir. Əlbəttə ki, yaxın inkişaf zonası nəzəriyyəsinə. Bəli, müəllim scaffolding işini görmür, uşaqlara dəstək olmur, müvəqqəti dəstək vermir. 22-ci suala baxırıq. Şagird siniflə səhvlərə yol verir. Müəllim ona kömək etmək üçün səhvini necə düzəldə biləcəyini yollarını deyir. Bu, hansı nəzəriyyə uyğun davranır? Əlbəttə ki, bu, Vygotskinin yaxın inkişaf zonası. Müəllim scaffolding işini görür düzgün müəllimlər. Deməli, doğru cavab 22-də A variantı. 23-ə baxırıq. Şagird məsələni həll etməkdə çətinlik çəkir. Müəllim yoldaşına ona kömək etməsini tapşırır və nəticədə şagird məsələni həll edir. Yəni, bilən şagird bilməyənə öyrədir. Daha sonra müəllim analoji məsələ verir, şagird müstəqil şəkildə məsələni həll edirsə, bu da üzr istəyirəm, C variantı, Vygotskiyə aiddir, yaxın inkişaf zonası nəzəriyyəsi, bəli, müəllim buna müvəqqəti dəstək olur. Daha sonra bir şagird digər şagirdinə yoldaşına müvəqqəti dəstək olur və bu scaffolding, yəni Vygotskinin yaxın inkişaf zonası nəzəriyyəsinə aiddir. 24-cü suala baxırıq. Şagird müəllimə essenin yazılmasında çətinlik çəkdiyini bildirir. Müəllimə köməkli etməsini istəyir. Müəllim isə ona kömək etməyəcəyini bildirir. Deməli, müəllim hansı nəzəriyyə ziddir? Yaxın inkişaf zonası nəzəriyyəsinə ziddir. 25-ci suala baxırıq. Deməli, hansı fəaliyyət scaffolding deyil? A. Tapşırıq verərkən spesifik məqamların izah edilməsi scaffoldingdir. Təlim məqsədləri şagirdlərə əvvəlcədən izah edilməsi scaffoldingdir. Mətni oxuyub anlamaq üçün strategiyaların təqdim edilməsi scaffoldingdir. Şagirdin çətinlik çəkdiyi məqamlara yönəldilmədən izah edilməsi. Baxın,
şagirdin çətinlik çəkdiyi məqamları yönəldilmədən izah edilməsi bu scaffolding deyil. Yəni, müəllim yönəldərək izah etməlidir ki, şagirdlər deməli, başa düşmədiklərini anlasınlar. Doğru cavab 25-də D variantı. 26. Şagird məsələni həll etməkdə çətinlik çəkir və müəllimdən sinif yoldaşının ona kömək etməsinə icazə verməsini xahiş edir. Müəllim şagirdin məsələni özü müstəqil şəkildə heç kimdən kömək etmək almadan etməli olduğunu deyir. Bu, hansı nəzəriyyə ziddir? Əlbəttə ki, bu, yaxın inkişaf zonası nəzəriyyəsinə ziddir. 27-ci sual. Hansı scaffolding fəaliyyəti deyil? Aha. 27-ci sualda gəlin görək, hansı scaffolding fəaliyyəti deyil? B-yə baxın, deyir, çətin tapşırıqlar müəllim tərəfindən yerinə yetirilir. Baxın, çətin tapşırıqları müəllim tərəfindən hazır yerinə yetirilirsə, bax, bu scaffolding nəzəriyyəsinə ziddir. Doğru cavab 27-də B variantı. 28. Müəllim şagirdlərə Cavidin İblis əsəri ilə bağlı iş vərəqləri paylayır. Şagird tapşırığı həll etməkdə çətinlik çəkdiyini və yoldaşı ilə birlikdə yazmaq istədiyini deyir. Fikir verirsiniz, hamısında köməkli öyrənmək var. Köməkli öyrənmək, müəllimlər, bax, bütün hamısı demək olar ki, eyni məqsədədir. Köməkli öyrənmək yaxın inkişaf zonasına aiddir bir qoçuqa. 29-da onun kimidir. Müəllim deyir, kimya dərsində şagirdlərə biliyin möhkəmləndirilməsinə xidmət edən test tapşırıqlar təqdim edir. Şagirdlərə bildirir ki, testi həll edərkən Mendeleyev cədvəli ilə bağlı unutduğu məqamlar olduqca divardan asılmış, unutduğu məqamlar olduqca divardan asılmış əyani vasitələrdən istifadə edə bilirlər. Bilərlər. Bax, bu müəllimlər görürsünüz, şagird öyrənənə qədər ona müvəqqəti dəstək olur. Müvəqqəti dəstək olan nədir? Mendeleyev cədvəli. Doğru cavab 29-da Y variantı. 30-a baxırıq. Hansı fəaliyyət scaffolding deyir? A variantı. Sözün mənasını yaxşı anlaması üçün mümkün qədər əyaniləşdirməkdən istifadə edilməsi. Bəli, əyaniləşdirmək gördüsə, inteqrasiya gördüsə, əlaqələndirmə gördüsə, bu deməli scaffoldingdir. Doğru cavab 30-da A variantı. 31. Hansı scaffoldingdir? A-ya baxırıq. Müəllim şagirdin bütün suallarını birbaşa cavablandırılması. Birbaşa bir işi görürsə müəllim, uşaq burada heç bir işi görmürsə, bu scaffolding deyil. B. Şagirdin suallarına cavab verərkən yönəldici suallardan istifadə eləməsi. Bəli, bu scaffoldingdir. C. Şagirdin hər hansı bir mövzu anlaması üçün yalnız oxuyub anlama şəraitinin yaradılması, yalnız oxuyub anlama səhvdir. D. Şagird məsələnin cavabını birbaşa deyilməsi səhvdir. Kimə təcrübəsi apararkən təcrübənin yalnız müəllim tərəfindən aparılması səhvdir. Yalnız müəllim bir işi görməməlidir, birbaşa müəllim nəyinsə deməməlidir. Bunlar scaffolding-ə aid deyildir. 32-ci sual. Müəllim şagirdlərə tapşırıq verir. Şagirdlər tapşırığı anlamadıqlarını və müəllimdən şərti izah eləməsini istəyirlər. Müəllim şagirdlərə tapşırığın şərtini yenidən oxumalarını və heç bir köməklik olmadan həll etməli olduqlarını bildirir. Müəllim təbii ki, yaxın inkişaf zonası nəzəriyyəsini pozur. 32-də doğru cavab, Y variantı. 33-ə baxırıq. Deyir ki, bildirir ki, nöqtələrin yerinə nə yazılmalıdır? Bildirir ki, uşağın öyrənməsində dilin, yəni sual, cavab, danışmaq, zarafat etmək, sözü kəsmək kimi fəaliyyətin rolu böyükdür. Dilin rolu böyükdür deyən Vygotsky olmuşdur. Dilin rolu minimaldır deyən Piaget olmuşdur. Doğru cavab 33-də Y variantı. 34-də baxırıq. Mətn üzrə oxunu təşkil edən müəllim əvvəlcədən şagirdlər üçün çətin ola biləcək söz və ifadələr təyin edir və müxtəlif strategiyalardan istifadə edərək onların anlaşılmasına kömək edir. Bundan sonra şagirdlər verilən tapşırığı asanlıqla başa düşürlər. Təbii ki, bu, yaxın inkişaf zonası nəzəriyyəsinə aiddir. 34-də doğru cavab, Y variantı. 35.
Müəllim ideyanı daha dərindən izah etmək üçün şəkil və qrafika kimi vizuallardan ibarət slayt şoulardan istifadə edir. Bir neçə şagirdin həmin konsepsiyanı öz sözləri ilə lövhədə izah etməsinə şərait yaradır. Bəli, bax bu yaxın inkişaf zonası nəzəriyyəsinə aiddir. Yəni müəllim bir müddət ona neyinir? Dəstək olur. 36. Hansı fəaliyyət scaffoldingdir? Gəlin baxaq. A. Bütün suallar müəllim tərəfindən hazır cavablandırılması scaffolding deyil. Mövzunun yaxşı anlaşılması üçün şagirdin sinif yoldaşı ilə paylaşmağa yönəldilməsi scaffoldingdir. B-yə baxdıq, A səhvdir, C-yə baxaq. Məcazi mənalı sözlərin mənasının müəllim tərəfindən bir iş görülürsə scaffolding deyil. D. Problemin həll yollarının müəyyənləşdirilməsi, yalnız müəllim qərarı ilə götürülməsi səhvdir. Problemlərin həll yollarının tək başına tapılmağa yönəldilməsi, bəli, bu da scaffolding ziddir. Doğru cavab 36-da B variantı. 37-ci suala baxaq. Hansı fəaliyyət scaffolding deyil? A. Tapşırığı yerinə yetirərkən yetirmək üçün şagirdə qrafik orqanayzerlərin verilməsi scaffoldingdir. Təfəkkürə yönəldilən tapşırıqların verilməsi scaffoldingdir. Şagirdin daha çox fərdi işə yönəldilməsi, fərdi iş nədir? Tək işləməsi. Tək işləməsi bu scaffoldingə ziddir. 38-ci suala baxırıq. Hansı fəaliyyət scaffolding deyil? Deməli, A. Tapşırığı yerinə yetirməmişdən əvvəl şagirdlərin əvvəlki biliklərinin müəyyənləşdirilməsi scaffoldingdir. Əsaslı mühakimə yürütmək üçün əlavə informasiyaların araşdırılıb tapılması scaffoldingdir. Məsələni izah etmək üçün ancaq elmi izahlar, yox, həyati izahlar vermək lazımdır ki, uşaqlar daha yaxşı başa düşsün. Ancaq müəllim elmi izahlar verirsə, burada scaffolding nəzəriyyəsinə ziddir. Aha, 39, deməli, hansı scaffolding deyil? A. Müəllim anlamaq üçün açar sözlərin müəyyənləşdirilməsinə yönəldir. Mətni anlamaq üçün açar sözlərin müəyyənləşdirilməsinə yönəldilməsi scaffoldingdir. Böyük məqsədləri reallaşdırmaq üçün kiçik adımlara parçaladılması scaffoldingdir. Məsələni izah etmək üçün həyati nümunələrin verilməsi scaffoldingdir. Problemin səmərəli həll yollarının müəyyənləşdirilməsi scaffoldingdir. İfadə yazarkən dinlənilən mətnin ya da saxlanılması vacib olduğunun vurğulandırılması bu scaffoldingə uyğun deyil. 39-da doğru cavab E variantı. 40. Hansı fəaliyyət scaffolding deyil? Böyük məqsədlərin B variantı addım-addım deyil, birbaşa reallaşdırılmasının ən düzgün yol olduğunu söyləmək xeyr, müəllimlər. Scaffolding böyük məqsədlərin, bayaqda dedik, böyük işlərin görməsi üçün işi addım-addım görməyə aiddir. Amma birbaşa görmək bu scaffoldingə aid deyil. 41. Hansı fəaliyyət deməli, scaffolding deyil? Burada da D variantı uyğundur. Deyir, mətni yaxşı anlamaq üçün sözlərin mənasını ancaq lüğətdən istifadə etməklə müəyyənləşdirilməsinin düzgün yol olduğunu qeyd eləmək. Bir işi ancaq bir yoldan görmək bu scaffoldingə aid deyil. Burada deyir ancaq lüğətdən. Ona görə 41-də doğru cavab D.